Sizə bir söz deyim. Əslində mən özümü belə sevirəm. Son zamanlar. Bəlkə də çox yorulmuşam. Makiyajdan, kiprikdən, hər şeydən. Yəni belə düşünürəm ki, daha yaxşı. Siz nə deyirsiniz? Kipriklə, makiyajla, yoxsa belə? Sadə, tərtəmiz. Düzdür, adamın kiprikləri, indi kipriklərim də yoxdur heç. Olmayanda lüt görsənir. Gözlər ət kimi görsənir. Amma yenə də nəsə özümü belə sevdim. Rahatdır, baba, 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 rahatçılıqdır. Gözünü, qaşı, oxala, üzünü qəşəng yu, nə bilim, makiyaj yoxdur, dərin təmiz, nəfəs alır. Əslində biz bilirsiniz, çox narahat yaşayırıq.